Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiya vel mursalin. Nebine Muhammed ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Elhamdülillahi lezî hedâna lihâza ve mâ kunna linehtedî leulâ en hedâna Allah. İmam Müslim rahmetullah Sahih kitabında hadis rivayet edip kardeşler Ebu Hureyre Ebu Zer radıyallahu anh'dan bu hadiste 3 tane Allah'ın sevmediği amel gelmiştir. 3 Allah'ın sevmediği amel. Sadece bu 3 amel Allah'ın sevmediği ameller değil. Aksine kim bu 3 ameli ederse veyahut 3 amelden birini ederse onun için 4 tane 4 cür Allah'ın vaidi gelmiştir. Allah'ın qınamağı gelmiştir. Allah'ın təhdidi gelmiştir. Ve her hansı bir əməldə o şeylerden biri gelirse o dəlildir ki o büyük günahlardandır. İndi həmin şeylerde neyin ki Allah'ın vaidilerinden biri hatta 4'ü belə həmin 3 əməl edənlərdə cəm olmuştur. İmam Müslim rahimehullah rivayet edir. Ebu Zer radıyallahu anhu'dan Ebu Zer radıyallahu anhu der ki Peygamber sallallahu aleyhi ve sellem dedi. 3 növ adam var ki 3 kəs var ki Allah azza ve celle kıyamet günü onları danıştırmayacak. Kim Allah'ı kıyamet gün kim Allah azza ve celle kimi danıştırmasa kardeşler kıyamet günü o insan helak olacak. Allah'ın üz çevirdiği adam olacak o. Allah üz çevirmiş olacak o adamdan. Allah Azze ve Celle buyurur hadiste gelir ki selâsetun la yukellimuhumullah. 3 deste insan olacak ki Allah onları danıştırmayacak. Ve la yanzuru ileyhim. Ne Allah onlara bakmayacak. Ve la yuzekkihim. Ne Allah Teala onları temize çıkartmayacak. Ve lehum azabun alim. Ve onları ağrı ve acı verisi azap gözleyir. Onlar ağrılı ve acılı azaba düşer olacaklar. Ebu Zer radıyallahu anh der ki Peygamber sallallahu aleyhi ve sellem bu sözleri 3 defa tekrar eledi. 3 defa tekrar eledi. 3 kez olacak ki Allah azze ve celle onları danıştırmayacak, onların yüzüne bakmayacak, onları temize çıkartmayacak ve onları şiddetli azap gözleyir. 3 defa. Ebu Zer radıyallahu anh der ki dedim ki Khabu ve khasiru. Dedim ki onlar uduzdular ve helak oldular ya Resulallah. Eğer bu şeyler onların başına gelecekse onlar uduzdular ve helak oldular ya Resulallah. Sifhum lana menhum ya Resulallah. Onları bize anlat. Kimlerdir onlar ya Resulallah? Hansı türlü emelleri, hansı cür, hansı növ emel sahipleridir ki onları biz tanıyak. Sahabeler kardeşler, bu kelimeden 3 tane fayda var. Yani faydalar çoktu, sadece 3'ünü diyeceğim size. Birincisi sahabelerin ilm öğrenmeye heris olması. Soruşurlardı dinlerini, öğrenirlerdi ki, bize başa sal ya Resulallah. İkincisi sahabeler özleri o emele düşmekten korkmaları. Üçüncüsü de insanları hemen o şeyden çekindirmek için soruşurlardı. Birincisi neydi? Sahabelerin ilm öğrenme heris olması. İkincisi, özleri o emele düşmesin diye öğrenirlerdi. Üçüncüsü de insanları düşmekten korumak için veya düşenleri ondan çekindirmek, xilas etmek için. Peygamber sallallahu aleyhi ve sellem der ki, onlar el-musbil, birincisi el-musbil. Paltarını topuktan aşağı giyinenler. İstersen şalvar, istersen eba, istersen izar, fergi yoktur. Çünkü her kavmin, her milletin, her kabilenin, her tayfanın, her ülkenin olabilsin ki muhtelif cür paltar növü var, geyiniş növü var. Mesela acayip şeylerden biri de kardeşler, Moritaniyalıların paltar forması. Moritaniya, Afrika'nın
Gerb ülkesinde yerleşen en son ülke sayılır deniz okyanus sahilinde. Muritaniyalılar cins olarak Arap sayılırlar. Arap sayılırlar. Büyük ülkede. Onların libas forması bugünkü günde gelip bir nefer bizim Kafkaz'da giyinse çok dehşet gülünceler. Karaman bilirsiniz nedir karaman? Paltar karamandı. Karaman kimidir? Yani celebiye kimidir? Kabağı düz çiğinlerinden ta aşağıya kimi. Önü de geri yanda aşağı belədir. Onu qıraqları bomboşdu. Heç nə yoxdur. Bir de görsen bunu kimse altından mayka şey giymeden giyinir. Bütün buraları da eşitledi mesela böyle gəzir özü için. Özü de sadece buradan değil ha. Kanahtarı var. Kanahtarı derken yani böyle çiğinleri var böyle. Açsan belki de 2 metre, metre yarım bu tarafı var, metre yarım bu tarafı. Bunu böyle yığırlar, bürüştürürler böyle kanat kimi çiğinlerini atırlar onu. Lazım olan onu karaman kimi böyle açırlar, böyle bükülürler, içinde dururlar. Ya başından keçirir, bine kimi içinde durur. Acayip paltardı yani bu. Çok acayip. Mesela paltar növüne geldikte Asya ülkelerinin birçoğuna baksak garibe şeyler var. Mesela Hindistan'da, Filipin'de, İndonezya'da, Malezya'da, Kambodya'da bu ülkelerde bir acayip giyiniş formaları var. Mesela kişilerin mintene giyinmesi. Kişiler orada izar giyinirler. İzara da bizde mintene kimi bakırlar? Acayipti. Kimse bizim Kafkaz'da gelip bizim yaşadığımız ülkelerde giyinse bir cemaat bir teğer olar. Ərəblərin giyindiyi əba. Baxmayaraq məsələ hamısının adı əbadır. Cələbiyyədir və yaxud da cələbiyyə. Amma sadəcə tikiniş formalarında fərqlər var. Məsələn Kuveytlilərdə biraz başqa cürdü, Saudiyyələrdə başqa cürdü, Bəhreynlərdə başqa cürdü, Qatarda başqa cürdü, Omanda başqa cürdü və s. kimi. Amma hamısı cələbiyyədir. Bizdə Qafqazda o cələbiyyəni giyinsə nə tər baxarlar? Qəribə baxarlar, düzdür mü qardaşlar? Halbuki sünnədə dəlil yoxdur ki, cələbiyə geyinmək sünnədir. Və yaxud da sünnədə elə bir vəsf yoxdur ki, cələbiyə, yəni o mən bayaq vəsf etdiyim cələbiyə növlərini geyinmək sünnədir. Sünnədə gəlib libas növləri, şərtləri. Birincisi, geyindiyimiz libas dar olmamalıdır. İkincisi, geyindiyimiz libas övratı vəsf eləyən qədər və yaxud göstərən qədər gödək qısa olmamalıdır. Üçüncüsü, əti, dəriyi bildirən qədər şəffaf, yəni nazik olmamalıdır. Dördüncü şərt, Allah qoyduğu həddi, o libas aşmamalıdır. Yəni, topuqdan aşağı enməməlidir. Beşinci şərt, şöhrət libası olmamalıdır. Hassa bir artisti, müğənnini, hassa bir Hollywood, kino, rol aparanın geyinişini təqlid etmək olmaz şəriətdə. Libasda belə libasın şəriətə uyğun müsəlman libası olmalıdır. Hansı libasla qeyri-müsəlmanlar tanınarsa ki, bu libas onların xüsusiyyətindəndir və yaxud da bu libas şöhrət əhlinin libasındandır, onu tərk eləmək vacibdir. Gəlirik qardaşlar, söhbətin əslinə. O da müsəlman geyinərkən topuq məsələsinə fikir versin. Çünki hədislərin bəzilərində gəlmişdir ki, o topuqdan yuxarı geyinmək həm paltarın üçün təmizlikdir, həm də Allah üçün təqva əlamətidir, Allahdan qorxu əlamətidir. Subhanallah. Dəhşətli hadisələr var qardaşlar. Bugünkü gündə kim sünnəni yaşamaq istəyir, kim hədisə əməl etmək istəyir, kim dinə uyğun yaşamaq istəyir, o adam nəinki səna edilmək, nəinki hörmət edilmək, vahabi deyə, radikal deyə, terrorist deyə o adamlar ittiham olunurlar. Halbuki gerçək təhlükəli adamlar qalır qıraqda. Birinci, bir insana damğa vurmaq üçün vahabi və yaxud da terrorist və yaxud da radikal
Bir sakalına bakırlar, bir de balağına. Deyirlər, sakalı oldusa, balağı yuxarıdasa bu Vahabidir. Muhammed sallallahu aleyhi ve sellemin hem sakalı var idi, hem de balağı topuqdan yuxarıdaydı. Muhammed sallallahu aleyhi ve sellem Vahabidir, kardeşler. Muhammed sallallahu aleyhi ve sellem radikal idi. Bunu təəssüflər olsun ki, sen çok zaman eşitmirsən Hristiyanlardan, Yahudilerden, Məcusilərdən, ateşperestlerden, mən müsəlmanam deyənlərdən bunu eşitirsən. Saqqalı var, balağı var, bu Vahabidir. Dəhşətdir bu. Üzücü bir hadisədir bu. Qəm verici bir hadisədir bu. Resulullah sallallahu aleyhi ve sellemin hədislərini əməl eləyən bu şeylərlə ittiham olunur. Halbuki bütün münkərləri və çirkinlikləri edən, gözünün içi teröristliklə və radikallıqla dolu olanlar sahədə qalır. Yəni bir insan içib yollarda yatsa, zina eləsə, oğurluq eləsə, hətta gedib adam öldürsə belə, madem ki saqqalı yoxdur, balağı yuxarıda deyil, o adamı cinayətçi hesab eləmirlər. Xatakar hesab eləyirlər sadəcə, xata eləyib. Amma dini yaşamaq cinayət olub artıq. Bəzi adamların anlayışına görə, düşüncəsinə görə, təsəvvürünə görə. Təbii ki, mən elə düşünürəm, mən elə etiqad edirəm ki, qardaşlar, bu adamlar qeyri-müsəlmanların əlinə, toruna düşmüş, onların əli ilə idarə olunanlardır bunlar. Çünki gerçekten oxumuş insanlar, gerçekten savatlı insanlar, dinin məqsədlərini gerçekten anlayan insanların belə bir ideyada, inancda olması mümkün deyil. Saqqallılara qarşı və yaxud da topuqdan yuxarı geyinənlərə qarşı. Və yaxud da hər hansı bir saqqallı, hər hansı bir balağı yuxarıda olan, nəsə bir cinayət eləyirsə, nə bilim, oğurluq eləyirsə, zina eləyirsə və yaxud da gedib kimisə öldürürsə, bu o demək deyil ki, bütün saqqal saxlayanların, bütün balağı yuxarıda olanların əqidəsi dini budur. Əksinə, həmin vəsfi daşıyıb da bu əməlləri, bu cinayətləri eləyənlər, onlar rədd olunur İslam dinində. Əhl-i sünnənin əqidəsində onlar rədd olunur. Onlar doğru yoldan uzaqda hesab olunurlar. Çünki ibrət ümmətin çoxluğundadır. Ümmət ibrət fərdlərdə deyil. Çünki kimsə özü fərdi şəkildə İslamı təmsil eləmir ki, hətta deyəsən ki, bütün əməlləri bunun İslam əməlləridir. Bütün İslam ümməti, bütün müsəlmanların hamısı İslamı təmsil eləyir. İkinci sifət qardaşlar, əl-mənnən. Bizim keçən günlərdə dərslərimiz olmuşdu mənnən haqqında. Yəni, elədiyi hörməti, etdiyi yaxşılığı, Allah üçün gördüyü əməli və yaxud da bir müsəlmana etdiyi yardımı onun başına, üzünə çəkir, başına vurur. Bu da bayaq keçən təhdidə məhkumdur, təhdidin altındadır. Mənnanlıq, qardaşlar, insana hörmət etdikdən sonra etdiyin hörmət onun başına qalxmağın şəriətdə, İslam anlamında ictimai cinayət sayılır. Çünki mənnanlıq bir cəmiyyətin içində, bir ölkənin içində, bir cəmaatın içində yayılarsa insanlar arasında huzur pozulur. Bədbəxtlik çoxalır. İnsanlar arasında güvən və etibar azalır. Yardım əli uzadan və yardım əli deyə uzadılan əllərə əl vermək azalır. Niyə? Çünki hər kəs başqasına pis baxır. Hər kəs başqasına pis baxır, qardaşlar. Nə üçün? Çünki deyir ki, ona, o mənə hörmət etsə, məsələ, deyirsən, gəl bu daşı götürək, bura qoyaq. Gəl bu şeyi belə eləyək, sabah deyir, başıma qalxacaq. Ona görə şeytan səni tək əməl etdikdən sonra tərk etdirməklə məşğul deyil. Hətta etdikdən sonra səni həmin əməlini puç edəsən deyə sağından gəlir, solundan gəlir, önündən gəlir və arxandan gəlir. Hər yolu yoxlayır ki, sən o əməli puç eləyəsən. Allah Azza ve Celle Kur'an-ı Kerim'de buyurur.
Şeytanı Allah Teala lanetleyenden sonra, Allah Azze ve Celle şeytana mühlet verenden sonra, şeytan Allah'a böyle der. Kur'an-ı Kerim'de ayet var. ثُمَّ لَاَتِيَنَّهُمْ مِنْ بَيْنِ اَيْدِيهِمْ وَمِنْ خَلْفِهِمْ وَعَنْ اَيْمَانِهِمْ وَعَنْ شَمَائِلِهِمْ وَلَا تَجِدُ اَكْثَرَهُمْ شَاكِرِينَ Ey Rabbim! Ben insanları azdırmak için, ettikleri ibadetleri puç elemek için, onları günahlara salmak için onların önlerinden geleceğim. Bacarmasam arkalarından, sağlarından, solundan sen kullarının çoğunu naşükür göreceksen. Az kulların sana şükür eleyecek. Ona göre kardeşler, şeytanın toruna düşmemek lazımdır. Şeytanın hilesine düşmemek lazımdır. Allah için ettiğin şeyi gizli sakla ginen ve Allah için ettiğin bir şeyi ömrün boyu dile getirmeyin ve kiminse başına kalkmayın. Çünkü bununla tehlikeli bir iş görmüş olarsın. Üçüncü, وَالْمُنْفِقُ سِلْعَتَهُ بِالْحَلِفِ الْكَاذِبِ Malını yalan yere and içerek satmaya çalışan adam. Bu kimde, kimlerde en çok baş verir kardeşler? Tacirlerde. Kimlerde? Ticaretle meşgul olanlarda, alışveriş eleyenlerde görür ki klient gelmir. Vakti klient gelip almamak ihtimali var. Başlayır and içmeye, benim malım belədir. Hatta bürüşmüş xiyarı, yeni dərilmiş xiyar kim vəsf edir? Xarab olmuş meyvəni sanki ağaçdan indi dərib, belə vəsf edir. Maşından sökülmüş zapçastı, yuyub bəzədib, and içir ki, bu təzə çıxıb. İndi bunu çıxardıb şeydən, qavının içindən. Maşınlardan boşaldılmış yağ yoxdur mu? Yağ, zeti, yağ. Onu təzdən maşınlara tökür, deyir, kalistri indi açmışam. Niyə? Malı sata bilsin deyə. Halbuki doğru sözün anda ehtiyacı var mı kardeşler? Doğru danışan insanın anda ehtiyacı yoxdur. Andı məcbur olduğun halda içirsən sadəcə. Ona görə Allah Azze ve Celle Kur'an-ı Kerim'də buyurur وَحْفَظُوا اَيْمَنَكُمْ Antlarınızı qoruyun. Elə nə gəldi andı içmə? Kartofdur, kələmdir, xiyardır, pomidordur, pendirdir. Nə gəldi andı içməklə? Ant qorunmalıdır. Özü də bir şey var. Bu dili öyrətdim var ha. And içməyə nə gəldi? Sonra bu dili saxlaya bilmirsən. Durduğun yerdə də and içirsən. Öz-özünə danışanda da and içirsən. Yuxunda da and içirsən. Niyə? Çünki andın qiyməti, Allahın əzəməti sənin gözündə və dilində azalır. Deməli, qaydırıq başa. Allah azza Peyğəmbər sallallahu aleyhi və səlləm Əbu Zər radiyallahu anh hədisində bizlərə üç şey xatırlatdı. Birincisi, isbal geyinənləri. İkincisi, etdiyi yaxşılığı başa qalxmağı. Üçüncüsü də malını satmaq üçün yalan yerə and içməsi. Bu üç şey edənlərə dörd dənə Allahdan qınamaq vəid gəlmişdir. Birincisi nə idi? Allah qiyamət günü onlarla danışmayacaq. İkincisi, Allah Azza və Cəllə onlara baxmayacaq. Üçüncüsü, Allah Teala onları təmizə çıxartmayacaq. Dördüncüsü, onları şiddətli əzab gözləyir. Allah Teala'dan diləyirəm ki, onun qəzəbinə düçar edən nə varsa, bizi, zürriyyətlərimizə, bütün müsəlmanları Allah Teala ondan qorusun. Amin. Allah Azza və Cəllədən diləyirəm ki, bizləri salih bəndələrindən etsin. Amin. Allah Azza və Cəllədən diləyirəm ki, dinimizi öyrətsin, bilmədiklərimizi öyrətsin, bildiklərimizə də əməl etməyi nəsib eləsin, Amin. Sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Amin. Sallallahu aleyhi və səlləm və barik alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi ecməyin. İxlasla.com saytı tərəfindən təqdim olundu.